Naxçıvan Muxtar Respublikası 95 diviziya altında Ağbulaq istirahət mərkəzində Muxtar Respublikamızın fəal gənclərinin iştirakı ilə növbəti qış məktəbinə start verilib. Əvvəlcə Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyinin əməkdaşı Valeh Mahmudov mərkəz haqqında ətraflı məlumat verib. Gənclər onlara ayrılan otaqlara yerləşdikdən sonra qış məktəbinin ilk günündə Ağbulaq istirahət mərkəzini gəzərək yaradılan şəraitlə tanış olublar. İstirahət mərkəzi ilə tanış olduqdan sonra gənclər futbol meydançasında futbol və voleybol oynayıblar. Nahar fasiləsinə yollanan gənclərə milli mətbəximizin ləziz yeməkləri təqdim olunub. Günün ikinci yarısında gənclər arasında stolüstü idman oyunları keçirilib. Ardınca çay süfrəsi təşkil olunub və istirahət vətəni tanı intellektual oyunu ilə davam edib. Şam yeməyindən sonra vətənpərvərlik mövzusunda bədii film nümayiş olunub. Qış məktəbinin ikinci günü səhər gimnastikası ilə başlayıb. Səhər yeməyinin ardınca gənclər sərbəst vaxtlarında foto şəkillər çəkdirib qartop oynayıblar. Gənclərin bilik və bacarıqlarını sınamaq məqsədi ilə fərdi xəmsə oyunu da keçirilib. Mən Abbasova Zəkiyə, Naxçıvan Musiqi Kollecinin tələbəsiyəm. Hər il Ağbulaq istirahət mərkəzinə gənclərin asitə vaxtlarının səmərəli təşkil olunması üçün bir çox turlar keçirilir. Bu dəfə də bu turlarda mən fəal tələbə kimi seçildim. Burada bir çox intellektual, maraqlı, əyləncəli oyunlar keçirilir və biz bu oyunlarda iştirak edirik. Diqqətimi daha çox çəkən masaüstü oyunlar olmuşdur. Həmçinin biz burada öz yoldaşlarımızla qartopu da oynamışıq. Biz gənclər üçün gözəl turlar həyata keçirilir və bu turlardan biri də Ağbulaq istirahət mərkəzində olan turuydu. Biz gənclər də bu turdan qeydiyyatdan keçərək bu Ağbulaq istirahət mərkəzinə gəldik və burada bizim üçün gözəl vətənpərvərlik mövzusunda filmlər nümayiş olundu. Onlarla yanaşı biz öz biliklərimizi gücləndirmək üçün intellektual oyunlar oynadıq. Gənclərin asudə vaxtlarının səmərəli keçməsi məqsədi ilə Şahbuz rayon Mədəniyyət Sarayı tərəfindən konsert proqramı da təşkil olunub. Ağbulaq istirahət mərkəzində 5 günlük istirahət gənclərdə xoş ovqat yaradıb. Naxçıvan Universiteti Xarici Dillər Fakültəsi üzrə 3-cü kurs tələbəsi Əhmədova Şahnaz. Artıq biz 2 gündür buradayıq. İstər personal, istər qonaqlama, hər şey çox yüksək səviyyədədir. Hər gün fərqli-fərqli təamlar bizə təqdim olunur, müxtəlif oyunlar oynanılır. Mən daha əvvəl yay fəslində də burada olmuşdum. Bu dəfə isə artıq qış fəslində mən buradayım. Qış fəslində də burada olmağın çox ayrı yeri var. Bu cür təşkil olunmuş turlar bizə tələbə həyatımıza daha yadda qalan, daha maraqlı günlər bəxş edir. Qış məktəbinin sonuncu günü yarışlarda fərqlənənlər diplomla təltif olunublar. Ərhan Novruzov, Rəşad Hüseynov, xəbərlər.